oğlunun ətirini paltarından alır. 10 il əvvəl Ağdamda şəhid olan leytinant Şəhriyar Məmmədovun hərbi geyimi Ağdamdakı Rahib Məmmədov adına döyüş şöhrəti muzeyində saxlanılır. Şəhidin anası Ceyran xanım Naxçıvandan bu muzeyə gəlib. Və onun anası ilə biz əlaqə yaratdıq ki, bizim muzeydə sizin övladınızın hərbi kiteli qorunur, saxlanır. Bu günlərim həmin ana bizim muzeyə gəldi, öz övladına sanki sarıldı o paltarın. Öz övladının iyini öz paltardan aldı. Bizim için bu büyük bir işti, büyük bir vətənpərvərlik bir işidir ki, biz bu günlərim sanki bir anayla onun övladın görüşdüdük. Şəhriyar Məmmədov Naxçıvan Muxtar Respublikasının Babək rayonunun Qahab kəndində doğulub. Heydər Əliyev adına hərbi liseyi və Ali Hərbi Məktəbi bitirdikdən sonra 2010-cu ildə leytinant kimi Ağdamda xidmətə başlayıb. Gənc zabit kimi düşmənlə üz-üzə dayanıb. 2013-cü il aprelin 8-də axşam saatlarında düşmən tərəfindən atılan snayper gülləsindən şəhid olub. Mənim evladım buraları özü üçün o qədər tərifli, o qədər insanlarını sevirdi ki, o hər deyəndə ki, ay evladım, gəl Naxçıvanda işlə. Deyirdi ki, yox, mən oraları, torpaqlarını azad etməyincə Naxçıvana gəlmərəm. Çünki o qədər vətənpərvər evladıdır ki, o bu torpaqları bizdən üstün bildi. Şübhəsiz ki, indi Şəhriyarın ruhu şaddır. Çünki düşmən məğlub olub, onun xidmət etdiyi Ağdam artıq azaddır. Həm də anası ailə üzvləri uğrunda canından keçdiyi torpaqlara gəlib. Onların arasında onun adını daşıyan bacısı oğlu da var. İki dəstə, ağ olsun özün, sağ ol desəm az olar sənə. Azad edib torpaqlarını fərəh verdim millətinə. Bir arzu var idi ki, Ağdama gələk, onun şəhid olduğu bu müqəddəs torpaqları görək. Çünki bu torpaqlar Şəhriyar üçün o qədər müqəddəs idi. Bəzən danışanda deyirdi, bacı, gecələr yata bilmirəm. Deyirdi, çünki baxanda torpaqlarımıza, əsarət altında olan torpaqlarımıza, düşünürəm orada hansısa uşaqların səsi gəlir, anaların kömək diləmək səsləri gəlir, hansısa qocalarımızın yardıma ehtiyacı var, sanki ruhum bədənimdə durmaq istəmir. Ağdam rayonunun Mahrızlı kəndində fəaliyyət göstərən Döyüş Şöhrəti Muzeyində Şəhriyar Məmmədovla yanaşı, onlarla şəhidimizin şəxsi əşyaları, geyimləri, şəkilləri qorunur. Vətən müharibəsindən sonra isə muzeyə Ağdamın yaşayış məntəqələrinə atılan raket, mərmi və digər hərbi sursatlardan ibarət 50-yə yaxın yeni eksponat da daxil olub. Pərviz İmranoğlu, İlgün Qəmbərov, Lalə Məmmədova, ASTV Xəbər.